Çox təəssüflər olsun ki, Ermənistan sülhdən danışa-danışa, amma sürətlə silahlanır. Görünən olur ki, revanşizm xəyalları Ermənistanda, hətta hal-hazır ki, iqtidarın da əsas xəyalıdır, əsas arzusudur və onları buna həvəsləndirən qərb dövlətləridir, xüsusilə də başda Amerika Birləşmiş Ştatları. Niyə görə? Məhz hal-hazırda Fransadan, Hindistandan, Ermənistana gələn silahlarla yanaşı, artıq Ermənistan tərəfi uzaq Cənubi Koreyadan, Yaponiyadan da silah almaq, silahlar təmin etmək xəyalına düşüb. Kalibr etibarlı mənbələrə istinad edərək bununla bağlı bir məlumat yayıb və bu məlumatı müəyyən mənada təhlil edəndə görürsən ki, doğrudan da proses qorxunc istiqamətdə inkişaf edir, təhlükəli istiqamətdə inkişaf edir. Amerika Birləşmiş Ştatları Rusiya üçün Cənubi Qafqazda yeni bir cəbhə açmağı ağılına qoyub və bu baxımdan da müxtəlif addımlar atır. Amerika Birləşmiş Ştatlarının hərbi kontingenti artıq Zəngəzurdadır və onlar burada fəaliyyət göstərirlər. Cənubi Koreya və Yaponiyanın da birbaşa Amerika Birləşmiş Ştatlarının tapşırığı ilə bu prosesə daxil olduqlarını deyə bilərik. Əgər hər kəs bu məsələdən xəbərdardırsa, bilməyənlər üçün deyək ki, Cənubi Koreya, Yaponiya, xüsusilə onların hərbi sənayesi birbaşa Amerika Birləşmiş Ştatlarının nəzarətindədir. İkinci Dünya Müharibəsindən sonraki proseslər gətirdi ona çıxardı ki, bu iki dövlət xüsusilə də hərbi sənaye, ordu və bu istiqamətdə mümkün ola biləcək hər şey baxımından Amerika Birləşmiş Ştatlarından asılıdırlar. Yaponiyanın hətta ümumiyyətlə ordu saxlamaq, ordusunu inkişaf etdirmək kimi bir imkanı, bir icazəsi yox idi, amma son vaxtlar uzaq şərq ölkələrinin mediasında bu vaxtda tez-tez məlumatlar çıxır, xüsusilə də Çində ki, Amerika Birləşmiş Ştatları Yaponiyanın öz hərbi sənayesini inkişaf etdirməsinə, bu istiqamətdə sərmayələr qoymasına, həmçinin elə ordusunun sayını artırmasına, imkanlarının artırmasına şərait yaradır. Cənubi Koreyada, bilirsiniz ki, Şimali Koreya ilə konfrontasiya kontekstində silahlanma, hərbi sənaye istiqamətində Amerika Birləşmiş Ştatlarından da ciddi dəstək alır. Bəli, ilin günün bu vaxtı Ermənistanın müdafiə naziri hər hansı bir tədbir səbəbi ilə Koreyaya gedir, orada danışıqlar aparır və etibarlı mənbələr bildirirlər ki, Ermənistana yeni nəsil hücum silahlarının təmin edilməsi baxımından müəyyən ilkin razılıqlar da əldə edilib. Artıq yerli media Koreyanın, Cənubi Koreyanın və Yaponiyanın Azərbaycandakı səfirliklərinə də müraciət edib. İlkin reaksiyalar onu göstərir ki, bu prosesin ictimailəşməsindən narazıdırlar. Amma oturub düşünürük, Cənubi Koreyadan, Yaponiyadan əgər hansısa formada gizli silah təminatına icazə veriləcəksə, razılıq əldə ediləcəksə, bu silahlar Ermənistana hansı yollarla gətiriləcək? Təbii ki, Hindistanla hansı yollarla gətirilibsə, bax o cür, Fransadan hansı yollarla gətirilibsə, bax o cür, burada yəni İran da bu və ya başqa şəkildə dolayısıyla iştirak edəcək. Necə ki, Fransadan və Hindistandan gətirilən silahların Ermənistana çatdırılmasında iştirak etdiyi kimi Yaponiya və xüsusilə də Koreyadan gətiriləcək silahlar, İran bu silahların Amerika Birləşmiş Ştatları tərəfindən bölgəyə gətirilməsinə göstərəcəyi reaksiya, yəni bunu da diqqətlə izləyirik.